بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، پیغمبر عليه الصلاة والسلام buyurur: من صلى 40 يوما في جماعة يدرك التكبيرة الأولى kutibət lehu bəraətən. Kim 40 gün cəmaatla birinci təkbirə çatmaqla namaz qılarsa, kim 40 gün namazları cəmaatla birinci təkbirə çataraq qılarsa, kutibət lehu bəraətən. Ona iki bəraət yazılar: bəraətun minən nar, bəraətun minən nifaq. Oddan bəraət və münafiqlikdən, nifaqdan bəraət. Yəni Peyğəmbər sallallahu alayhi və sallam demək istəyir ki, kim 40 gün namazları cemaatla imamla bir yerdə birinci təkbirə çataraq qılarsa, o iki şeydən uzaq olar. Ona iki bəraət, ona iki bəraət yazılar. Yəni iki şeydən uzaq olar: bir, cəhənnəm odundan; iki, münafiqlikdən. Və bu hədis alimlər arasında ixtilafdır. Yəni Peyğəmbər sallallahu alayhi və sallamdan sabit olub yoxsa yox. Bir qrup alimlər deyir ki, bu hədis sabit olmuyor. Yəni Peyğəmbər sallallahu alayhi və sallamdan belə hədis sabit olmuyor. Yəni zəifdir. Və bir qrup alimlər deyib ki, hədis şəvahidləri ilə sabit olur. Yəni, həsən dərəcəsinə qalxır. Yəni, hədisi əməl etmək olar. Yəni, hədisin sabit olub-olmaması alimlər arasında ixtilafdır. Lakin, Allahu ələm, Allah daha doğrusunu biləndir, əksər fəqihlərə görə hədis səhidir. Hədis sabit olur. Və inşallah hədis səhidir. Və hesab etsək ki, hədis səhidir, yəni hədis səhih olan təqdirdə hədis özündə bir neçə məsələni əhatə edir. Birincisi, 40 gün deyəndə, yəni Peyğəmbər sallallahu aleyhi və sallam buyurur, kim 40 gün? 40 gün bu, burada 40 gün, ardıcıl 40 gün qəsd edilir. Yəni ara kəsilmədən, yəni ara vermədən, ara kəsilmədən 40 gün dalbadal, ardıcıl cəmaatla, namazları cəmaatla birinci təkbirə çatmanı qılarsa. İkinci məsələ, birinci təkbirə çatmaqla, deyir Peyğəmbər sallallahu aleyhi ve sellem, deyir, təkbiratəl yudriku ət-təkbiratəl ulə, birinci təkbirə çatmaqla. Yəni, bu sözün izahı: İmam Allahu Akbar edir, başlayır namaza. Arxadakı İmamın təkbirindən sonra o da təkbir edib daxil olur. Yəni, bu artıq imamın təkbirinə çatıb. Yəni, kim belə edərsə 40 gün, yoxsa imam təkbir etdiyindən sonra qiraətə keçdisə, misal, imam təkbir etdi, sən hələm təkbir edib başlamamsan, imam təkbirdən sonra keçdi Fatihə surəsini oxumağa, yəni qiraətə. O Fatihə surəsini oxunanda sən, oxuyanda sən namaza daxil oldun. Allahu Akbar elədin. Bu artıq deyirik ki, sən birinci təkbirə çatmadın. Yəni bu fəziləti itirirsən. Ona görə diqqətli olun. Yəni bəzi qardaşlar görürsən, cəmaata səfə gəlib çatıb. İmam təkbir edir, bu hələ eləməyib. Bu hələ təkbir gətirməyib. Gözləyir. Hər hansı bir səbəbdən gözləyir. Və imam keçir qiraətə, oxumağa. Və sonra Allahu Akbar eləyir. Yəni, belə olduğu təqdirdə o təkbiratul ihra, yəni birinci təkbirə çatmayıb imamla. Yəni, imam Allahu Akbardan sonra ikinci mərhələyə, yəni qiraət mərhələsində keçərsə, sən artıq birinci təkbirə çatmamısan. Ona görə birinci təkbirə çatmaq deyəndə imam təkbir edib, sən də arxasında təkbir edib namaza daxil olursan. Bu nəzərdə tutulur. Və sonra üçüncü məsələ, hesab etsək ki, bir insan 38 gün gəlib ardıcıl. 38 gün. Yəni, ardıcıl Allah təbarəkə və təalənin müvəffəqiyyəti ilə
cemaat namazına birinci təkbirə gəlib çatıb. Və 2 gün, yəni sona, yəni 40-a 2 gün qalmış 40-a 2 gün qalmış xəstələnib. Üzürdü. Xəstələnib, xəstəlik səbəbiylə evindən cemaat namazına çıxa bilmir. Burada sual çıxır ki, belə olduğu halda, yəni o insan o hədisin üzərinə tərtib olunan fəziləti alır yoxsa yox? Yəni hədis ona aid olur yoxsa yox? Yəni o iki şeydən uzaq olurmu? Cavab odur ki, bəli olur. Yəni insan məhrum olmur o hədisdən. Niyə? Çünki öz istəyi ilə, öz səbəbi ilə olmadı. Yəni insan istəyirdi, 38 gün gəlmişdi, lakin sonunda 2 gün qalmış üzür səbəbindən və bu keçərli üzürdü. Xəstəlik səbəbindən evindən cemaat namazından çıxa bilməyib. Yəni belə olduğu təqdirdə, yəni hər hansı bir üzür onu saxlayarsa, artıq o hədisdən məhrum olmur. Yəni həmin insan o hədisin savabını alır və o iki şeydən uzaq olur. Həm cəhənnəm odundan, həm də münafıqlıqdan. Nəyə əsasən? Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki, kim xəstələnsə və ya səfərdə olarsa, ona həmin vaxt ərzində sağlam olduğu vaxtda və muqim, yəni qeyri səfərdə olduğu vaxtda yazılan savablar yazılır. Yəni insan misal üçün sağlam vaxtı savab əməllər edir itaətdə. Hərisdir və davamiyyətli bunu edəndir. Lakin xəstəlik səbəbi xəstələnir, xəstəlik səbəbindən o əməl kəsilir. Yəni o əməli edə bilmir. Və Peyğəmbər sallallahu alayhi və sellem bildirir ki, belə olduğu təqdirdə, yəni o xəstə olduğu vaxt ərzində ona sağlam olan vaxtı nə savablar yazılırdısa, həmin savabı alır. Həmçində səfərdə olan yəni qayıdana kimi. Ona görə yəni bu məsələni, yəni bu hədislə bağlı məsələni tənbih etmək istədim və belə hesab edirəm ki, yəni izah edə bildim və Allah subhanahu və təala istəyirəm ki, eşidənlər və baxanlar üçün faydalı etsin. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammed.